Aç ne oğlum? Derdin nedir? Ay hekim. Ağrıyır an. Ama bilmirəm haram ağrıyır. Gerek biləsən de. Ha? Deyəsən. Bilmirəm. Aşağı əyləndə. Elə bil mədəm ağrıyır. Ha? Gerek əyilməyəsən de. Ha? Yaxşı, nə içirsən ha kişi? Vallahi doktor, bilirsən bu qadan qalım sən, bu... Quşburnu içirəm, quşburnu. Yaman ağrıdır məni. Aha. Gərək içməyəsən də. Amma bu kəkotu içirəm, yaxşıdır, belə ağrıtmır, yəni rahatdır məni. Ha. Gərək içəsən də. Ha. Doktor, bir də bu... Başım ağrıyır, mənim bir balaca başım yaman ağrıyır, ürəyim bulanır, başım ağrıyır. O da ki, başım ağrıyanda cıdramon içirəm, o da təsir eləmir. Gərək içməyəsən də. Hə? Amma analgen içəndə təsir eləyir. Gərək içəsən. Hə? Hə? Yaxşı, ay həkim. Ay kişi, belə görürəm. Elə dərdin budur da sənin də, danışdıqlarındır. Elə bu cür davam elə. Aha. Sağlayacaqsan. Ha. Hə, daha mənli bir işin var yoxsa? Yox, yox. Hə, yaxşı. Yaxşı, sağ ol ay həkim, sağ ol. Bir dəqiqə, bəs zəhmət haqqını vermirsən? Ha? Hə. Nə qədər eləyir ay doktor? Biraz kasıvam el, bilirsən də. Nə bilim valla, hamıya 20 manata baxıram. Görürəm, yaşlı adamsan, xəstəsən. 15 manat verəsən gərək də. Hə? Başla. Başlayayım bir dəqiqə. Ay. 15 manat 1. Hə, 15 manat. Bir də doktor, dollar götürürsünüz. Hə, niyə götürmürəm? Hə, yaxşı. Bu da 5 dollar. Buyur həkim, bu 15 manat, bu da 5 dollar sizin üçün. Götür ay doktor. Halal xoşun olsun. Burada verirsən mənə ki. Dolamısan məni. Doktor puldur da, 5 dollar bir də 15 manat. Aki. Mən bilmirəm, bu puldur, ya pul deyil? Bilmirsən? Yox. Gərək biləsən də, bala. Gərək biləsən. Götür, bala, götür. Götür, xərcləyər sənə.